4-cü İslam Həmrəliyi oyunlarına hazırlıq yüksək səviyyədə gedir. Bunu Səudiyyə Ərəbistanı Krallığının şəhzadəsi, İslam Həmrəliyi İdman Federasiyasının prezidenti Abdullah bin Mossad bin Əbdüləziz Əl Saud deyib. Bakıda keçirilən görüşdə növbəti 5-ci İslam oyunlarının 2021-ci ildə İstanbulda keçirilməsi barədə qərar qəbul edilib. Azərbaycan Gənclər və İdman Naziri Azad Rəhimov isə aprelin 8-də Bakıda keçiriləcək İslamiyyəli ilə bağlı koordinasiya şurasının toplantısının olacağı barədə məlumat verib. Nazir İslam Həmrəliyi oyunlarında 100-dən artıq xarici 500 Azərbaycanlı media nümayəndəsinin akkreditasiyadan keçdiyini də açıqlayıb. Sabahları da bizim növbəti koordinasiya komitəsinin iclası keçiriləcək, son iclası və oyunlarla bağlı tam şəkildə hesabat veriləcək. Hansı işlər həyata keçirilib, hansı məsələlər daha biz böyük bir diqqət, önəm verməliyik və deyə bilərəm ki, oyunlarla bağlı bütün məsələlər, bütün suallar cədvəllə vaxtı-vaxtında həll olunur və heç bir bugünləri onlarla bağlı mühüm problemlər yoxdur.